Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində 119 nömrə avtobus dayanacağının axırında belə bir iki otaqlı həyət ev satılır. Biz hazırda evin həyətindəyik. Gördüyünüz kimi həyətin üstü naveslə örtülüb. Yəni trap var. Daşla döşənib. Yəni kombi aparatı qoyulub. Ehtiyat üçün su çəni var. Biz daxil oluruq evin içərisinə. Gördüyünüz kimi ev döşəməsi taxtadır. Yaşayışlı evdir. İki otaqdan ibarətdir. Bura mətbəxidir. Sənəd bələdiyyənin qiymətlənmə kağızıdır. Bura sanitar qovşağıdır. Yəni bütün aksesuarlar qoyulub. Bu da ikinci otaqdır. Gördüyünüz kimi kombisi var. Yəni start qiyməti 48 min manatdır. Cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun.